İqtisadiyyat Nazirliyi yanında Antinsar və İstehlak Pazarına Nəzarət Dövlət Xidmətində polietilen torba istehsalçıları ilə görüş keçirilib. Bu barədə Riala qurumun nümayəndəsi Günel Bəhramqızı məlumat verdi. 1 yanvar tarixindən etibarən qalınlığı 15 mikrona qədər olan polietilen torbaların yıl ayının 1-dən isə bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik çəngəllər, qaşıq, bıçaq, boşqab və stəkanların istehsalı və idxalı, həmçinin ticarət, ictimai yaşa və digər xidmət obyektlərində istehlakçıya satılması və yaxud da xidmət zamanı istifadəsinin qanunla qadağan edilməsi ilə əlaqədar vəziyyətin müzakirəsi məqsədi ilə polietilen torbaların iri istehsalçıları və ticarət şəbəkələrinin rəhbərləri ilə Antinsar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətində görüş keçirilib. Görüşdə bu məsələ ilə bağlı MTƏ bazarındakı hazırki vəziyyət müzakirə olunub, sahibkarların təklifləri dinlənilib və onlara qanunvericiliyi tələbləri izah edilib. Eyni zamanda qanun pozuntusu aşkar ediləcəyi təqdirdə ciddi məsuliyyət tədbirlərinin görüləcəyi bildirilib. Bundan başqa qeyd edim ki, artıq dövlət xidməti tərəfindən polietilen torbaların idxalını həyata keçirən sahibkarların telefon nömrələrinə maarifləndirici SMS-lər də göndərilir. İqtisadiyyat Nazirliyi yanında Antinsar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti sahibkarlıq subyektlərini, sahibkarları bir daha qanunvericiliyin tələblərinə ciddi riayət etməyə çağırır.